Assalamu alaykum dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Tələ bizləri həqiqi mənada ona şükrləyənlərdən eləsin. Allah Tələ bizləri Rəbbimizin nemətini anlayıb ona şükrlədən sadiq bəndələrinə eləsin. Gözəl bir söz oxudum, həqiqətən çox ibrətlidir. Əgər görsən ki, digər insanlardan dinindən, dünya məsələlərində üstünsən, Allah Təala sənə bu nemətlərini verib, həm dini veribdiyini bilirsən. Allahın buyruqlarını bilirsən. İbadətləri yerin yetirirsən. Həm də sənə Rəbbimiz dünya nemətlərini də verib. Fəksir Fə hamd hamdullah alih. O zaman Rəbbinə çoxlu həmdsənalə elə. Fə inne zalika minə şükr. Çünki Allah həmdsənalər oxumaq, elhamdullah demək bu cəllaha ediləcək ən gözəl şükürdür. Ma enəma ala 'abdin bi ni'matin Əg Allah Təala bir bəndəsinə nemətlər veribsə həmin bəndəsi desək elhamdülillah Rəbbim sənə şükürlər olsun həm sənə olsun illə kənəzalik əzəm min tilka ni'mə onun Allah şükr etməsi o nemətdən əzəmətlidir böyükdür çünki nemətin dəyərini bilir qadrını bilir uca Allah Təala həm sənələr oxuyur uca Allah Təala qarşı nankor deyil bəzi insanlar kimi Allah o qədər nemətlər verib o nemətləri görmür Hər zaman narazı, hər zaman gözü yuxarıda özündən aşağıda olanlara baxmır. Sən özündən aşağıda olanlara bax ki, səndə olan nemətlər nə qədər insanlarda yoxdur, ey nankor. O zaman ki Allah Tala verdiyi nemətləri də əlindən alır, o zaman isə ah fəryad qopararsan. Nemətlər nə qədər əlindən çıxmayıb, Rəbbinə şükürlər et, razı qal Rəbbindən, nankorlardan olma. Allah Teala bizləri qorusun. Allah Teala bizləri şükrlənlərdən eləsin. Allah Teala bizləri nankorlardan eləməsin. O kəslər ki, Allahın nemətlərini danırlar. Ey Rəbbimiz! Ya Fetah! Bütün xoşbəxtlik, bərəkət qapılarını üzümüzə aç. Ey, ey güclü rəbb və sahib olan Rəbbimiz! Ey Rəbbimiz! Sən buyurdun ki, qullarımın günahları göyə qədər ucalsa da Kullarım məndən ümidlərini kəsməyib əf isəyərlərsə mən əf edərəm. Ya Kərim, Ya Rəhman. Biz də günahlarımızı etiraf edək, bağışlanma diləyirik. Bizləri əf elə, tövbələrimizi qəbul elə Ya Rəhman, Ya Təvvab. Ey Rəbbimiz, canımızı mömin kimi al. Salih kullarının sırasına daxil elə bizləri. Hər iki dünyada günahlarımızın üstünü ört. Son nəfəsimə də Sən şükr edən, sən zikr edən bəndələrinə elə bizləri əyləbimiz. Bütün sıxıntılarımızı aradan qaldır, dualarımızı qəbul elə, xəstələrimizə şəfa ver, ey Rəbbimiz. Bizi və nəslimizi İslam'a bağlı olan kəsdərdən elə yarabbimiz. Ümüdsüzlərə ümid ver, çaresizlərə çara ver. Yolumdan azanlara hidayət ver, ey Rəbbimiz. Ya Hayyu Ya Qayyum. Bir rəhmetkənsən. Ya zal-cəlal və ikram. Acizlimiz etrafında qapına gəldik. Ey Rəbbimiz, dualarımızı qəbul elə. Sən bizləri təkvalı bəndələrindən elə. Bizlərə möhkəm can sağlamlığı ver, gözəl ailələr, salih övladlar bəxş et elə, Ey Rəbbimiz. Başımıza gələn əməllər günahlarımızdandır. Əldə etdiyimiz uğurlar isə sənin rəhmətindəndir. Sən nöqsansızsan, əzəmətlisən. Bizlər səndən çox razıyıq. Sənə həmizə xəlr olsun ey Rəbbimiz. Dualarımızı qəbul elə sevindir bizləri.